Salam dostlar, hoş gördük her birinizi. Dostlar bugün maraqlı bir gündür. Yemeği hazırlayırıq. Reyhanla nainəli limonlu kompot. Çox dadlı, çox maraqlıdır. Bilirsiniz ki, Qızılgül mürəbbəsini yaxından hazırladım. İndi yenə fərqli üsuldə Qızılgülün öz suyuna, yəni gülab suyuna pişirəcəyik. Bir də uşaqlar üçün pizza hazırlayırıq. İnşallah ki, hamısı yaxşı çıxır. Birinci pizzanın xəmirini hazırlayaq. 3 stəkan isti su. 100 mg quru yağ. 2 yumurta anağı sarısını üzərində saxlayırıq. Məsələn, mən bu dəfə mini pizza hazırlayıram. Yani elə hazırlayıram ki, hər birini götürüb yesin. Bütöv şəkildə yox. Balaca mini. Zövqə görə duz. Apardığı qədər undur, yenə onu ölçüb deyəcəm axırda. 10 qram da quru maya. Bu xəmirimiz hazırdır. Təxmini bir 20-25 dəqiqə mayalansın. Biz ona kimi pizzanın içliyini hazırlayıq. Dostlar, demək pizzanın içliyini hazırlayana qədər gül mürəbbəmizi qeyd elədim ki, fərqli üsuldadır. Demək 300 qram təmizlənmiş hazır gül əçəkləridir. İndi bunu bir xörək qaşığı limon tozu ilə biraz ovuşdururuq, qoyuq qaynaqda. Biraz orada qaynaqda qalmalıdır. Sonra ardıcılıqla göstereceğim. Belə gün şüasının altında qalsın. Biz ona kimi şərbətini hazırlayırıq. Dostlar, demək pizza üçün də nə lazımdır? İçilik üçün. Yəni, istəsəz ya sosiska, ya kalbasadan etmək olar. Yəni, zövqə görə kimi istəyir. Pomidor lazımdır, rəhli biberlar lazımdır, ketçup lazımdır, güyərtilərdən də cəfər lazımdır. Bir də holland peynir. Duz istəyir. Bütün tərəvəzlərin hamısını kub şəklində doğrayıram.
Sonra indi de reyhan nane kompotumuzu hazırlayırıq. Bizler lazımdır. Qara reyhan, nane, bir de limon. Ve reyhanı da nane'ni de bu zox hissələrini qırmışam. Böyle yarpaq hissələri tertemiz yumuşuq. Bismillah, şirin ağızla. Dostlar, çok güzel dadlı, böyle ətri, tamam bir başka kompotdur bu. Çok güzel dadır. Ərəsinə də 2 dilim limon atıram. Böyle yumru halqa şəklində. Ərəsinə də 1 xrustal stəkanından yenə 1 barmaq aşağı şəkər tozu dökürəm. Qaynaya qaynaya da qaynaq su dökürəm, qaynatmıram dostlar. Ağzını onun yerə bağlayır. Dostlar, bunu indi qalın bir ədyala pikəcəyik, rəngini almaq üçün. Necə ki çayını dəmləyirdik, limon atan kimi rəngi olur, səhrayı rəng. Bax, bu da kompotu da eynən el olur. İndidən ətri çox gözəldir. İnşallah hazırlayın, çox gözəl vitaminli kompotdur. Dostlar, demek bu qızıl gülün suyudur. Gülü təmizlədim. Artıq gülün vaxtı ötür. Bir oradan qaynatam yığmışdı. Pay vermişdilər getdiyi evdə. Oradan yığmışdı. Nəsə elə bir təmiz artıq ləçəklərindən qopmuşdu. Belə təmizlədim. 300 qram oldu. Yerdə qalanlara heyfim gəldi. Üzərinə lumuduzu tökdüm. Qaynar-qaynar suyu tökdüm. Büktüm. Demek 1-2 saat elə vəziyyətdə qaldı. Sonra 2-3 dəfə süzgəsinə süzdüm. Baxın, belə qızıl gülün suyu alındı. İndi bunun suyuna qaynar su da əlavə edəcəm. Mürəbbəmizi qızıl gülün suyunda pişirəcəm. Demək, 1 litr 800 qram gül suyudur. 800 qram da yenə qaynar su dökürəm. Çünki mürəbbəmiz 3 kilodur. 3 kilo da şəkər tozu dökürəm. Thank you.
Bu sefer xəmirimiz de artık gelip, peynirimizi de süzgəcin iri gözünden keçiririk. Sonra 10 dənə, bir porsiyadan 10 dənə pizza çıxdı, belə mini pizzalar. Şərbətimiz qaynayır. Gülümüzü də tökək, mürəbbəmiz bişir. Əlimiz mayalandı, əlimizlə belə yumru yaydıq. Demek biraz şirin, biraz acılı keçubdur. Bundan da çəkirik. İstəsən siz pomidor sosu da hazırlaya bilərsiniz. İndi mən təzə pomidor doğradım deyə sos hazırlamam. Doğradığımız indi rəhli biberlerden, pomidor, kalbasadan, göğertiden hamısından az az aramadan tökürük. Xəmirdən ayırdığımız yumurtanın sarısını da xəmirin qırağına çəkirik. Bizim pizzamız əsr kent pizzasıdır. Güzel, her bir demek ki tərəvəzlərdən bol bol vitaminli. Yenə zövqə görə yumurta çəkdiyim hissəsinə də belə çörək otu tökürük. Dostlar, sobamız da istedi. 180 dərəcə sobada da pişiririk. Dostlar, mürəbbəmizin rəngi, suyu çox gözəldir. Hətta gülafın ətri buraları bürüyüb. Həqiqətən də bu üsulu, bu resepi çox sevdim. Rəngi də gözəl olur, ətri də. O birisini yumur etdim, bir patmosunu. Şimdi bunu da uzun soru eləmək istəyirəm.
sonra bu pizzamız da hazırdı. O birisi pişirin. Sonra da bunu pişirin. Artık mürebbemiz hazırdı. Götürürüm. Çok güzel pişir çöreği de. Dostlar, mini pizzalarımız hazırdı. Çok da güzel pizzalar çıktı. Hazırlayan herkese nuş olsun. Göz hakkınızı alalım. Pizzalarımız geldi. Burada doğrayayım verir misin? Evet. İçinde çok güzel bir şey. Benim babam başka bunları. Birinci el günü yoluna sal. Geç görün. Tatlı değil mi? Koşladın mı? Hı. Sen de evin kim çıkar mı? Hı. Şey. Ne şu? Ellerimde çıkar. Ne sorduk? Kim isterse desin buranın doldurma. Getirin ayranlarınızı da süzün. O biri yumruk yani, keşif yani. Nasıl? O boyunları gösterdi, keşif yani. Yumruk yani. Bunu biraz canlı kaybetmek lazım değil mi? Sağ ol.
mürəbbəmizin dadına baxın. İndiki pişən mürəbbələndi. Hələ tam soyulmuş istidir. Verir mi? Hə. Dostlar, demək artıq 5 saat da keçib. Bayaq baxdınız, indidəki kompotlarımın rənginə baxın. Necə də gözəl, şəffaf rəngi, çox gözəl olub rəngi. Demək olub, markas rəngi, rəngi. Çox da gözəldir. Mürəbbəm də artıq soyuyub. Çox gözəl də rəngi alıb. İndi bankalara dolduruyorum. Bismillah. Əziz və dəyərli izləyicilər, bugün hazırladıqlarım sizin üçündür. Resepləri paylaşıram ki, sizin üçün də bir fikir olsun. İnşallah bu yay bişirdiyimiz mürəbbələri, hazırladığımız kompotları, bütün turşuları, demək salatları nə hazırlasaq, inşallah sizinlə bölüşəcəm ki, siz də əgər bizim resepi xoşlasaz, faydalansaz, hazırlayarsınız. Çox sağ olun ki, bizi axıra qədər izlədiniz, bizi axıra qədər dinlədiniz. Hər birinizə öz minnətdarımı bildirirəm. Dostlar, kanalımızın ileri getməsi üçün dəstəyinizə ehtiyacımız var. Dəstəyinizi bizdən əsirgəməyin. Siz bizə dəstək olun ki, kanalımız ileri geçsin. Biz də bütün bildiklərimizi sizinlə paylaşaq. Çox sağ olun. Hələlik yeni videoda görüşənə qədər.